Xanımlarımıza ən çox düşündürən, maraqlandıran mövzulardan biri də labioplastika əməliyyatıdır. Labioplastika əməliyyatı nə zaman olur? Labioplastika genital estetik bir əməliyyatdır. Bu zaman daxili cinsiyyət dodaqları xarici cinsiyyət dodaqlarından kənara çıxır. Bu da qadınlarda çox böyük diskomfort hissinə gətirib çıxardır. Bu diskomfort hissi hətta onların cinsi həyatlarına qədər gedib çıxa bilir. Xanımlarımız adətən bu əməliyyatın zərərləri haqqında məlumat bilmək istəyirlər. Bu əməliyyatı hər bir qadın keçirə bilər. Evli, subay, bakirə, doğmuş, doğmamış. Bunun heç bir nə cinsi istəyə, nə doğmağa, bakirəliyə heç bir ziyanı yoxdur. Adətən müraciət edirlər, hətta rayondan, regionlardan gələn pasientlərimiz, onlar elə düşünürlər, ancaq bu əməliyyatı şəhər qadınları çox müraciət edir. Bu qadınlara şəhər qadınları ilə bərabər regionlarımızdan olan xanımlar da müraciət edirlər. Xanımlar hər zaman gözəl olmalıdırlar. Plastilindən hazırlanır. Bu, uşaqlıq yoludur. Qadınlar, qızlar çox müraciət edir. Qızlıq pərdəsi harada yerləşir deyə və yaxud da mən barmağımı soxsam, ora əlim dəyə bilərmi və yaxud da barmağımla bakir olmadığımı yoxlaya bilərəmmi? Müxtəlif variantlarda, müxtəlif versiyalarda suallar olur. Mən sizə belə deyim, bu, təsəvvürləyin, bu uşaqlıq yoludur. Qızlıq pərdəsi, qızlıq sarı uşaqlıq yolunun girəcəyində 2-3 cm dərinlikdə yerləşir. Çox da dərində deyil. Mən indi sizə buradan qızlıq pərdəsinin necə yerləşdiyini göstərəcəm. Bayaqçı şəkildən fərqli olaraq artıq burada qızlıq pərdəsi, bura belə qızlıq pərdəsi yerləşir. Belə əhatə olunmuşdur. Qızlıq pərdəsi bir də insan orqanizmində ikinci bir orqan olan səs telləri var. Onunla eynisini təşkil edir. Qızlıq pərdəsi, belə deyək, burada qızlıq pərdəsinin içərisində bir dənə dəlik var. Bu dəlik nə hansı funksiyaları yerinə yetirir? Bu dəlik uşaqlıqdan gələn qanın xaric olması funksiyasını daşıyır. Hər hansı bir cisim və yaxud da penis olmasından asılı olmayaraq, qızlıq pərdəsinin dəliyindən içəri girən hər bir cisim qızlıq pərdəsini boza bilər. Və bu daxil olan zaman, əgər qızlıq pərdəsi elastikdirsə, bu daxil olan zaman burada qızlıq pərdəsində geriyə çəkilmələr olacaq və qızlıq pərdəsi pozulacaq və geriyə çəkilmə olan zaman az miqdarda qan olur adətən elastik qızlıq pərdəsində. Lakin nisbətən sərt qızlıq pərdəsi daxili dəlikdən içəri girən zaman burada cırılmalar baş verəcək qızlıq pərdəsinin kənarlarında. Cırılmalar baş verəcək və bu zaman yenə də qızlıq pərdəsi pozulur və buradan gələn qanın miqdarı nisbətən çox olur.